Allah bizim Allah'tır, geçer günahımızdan. Bu sistem güdür seni, bastırır diri görmür, dik koymur dinç seni. İnsanlardan diksinib, məni dövran sərxoş edib, günahımdan keçsəniz şad olaram. Həyat qan və qum dad olaraq, kimi cəngəllikdən çıxır kişiliyə ispat olaraq. Boynu buruq olmağı seçir imdad olaraq, qorxaq. Üç andım var, ailə, bayraq, torpaq. Sənin yaşıl gözlərində batmışam, necə bu cəmiyyət dibinə qədər çirkaba. Nə qədər yanaq gözyaşıyla islatmışam, nə papağımız var, nə icazə var hicaba. Saxta fitfalar qulaqları deşir, onsuz da klona da Hizbullah işir. Sosial şəbəkələr hipnoz edir səni eşir, məğlub olursan oyunu kimdir sağlı fikirləşir. Düşmən olur vuruşanlar çin-çinə, yaralı sağ çaqqallar yığışırlar qan ilə. Kim neynərsə bu dünyada bil ki öz neylər, ya damarını doğradın ya soxdun iynə fərqinə. Qərarlar absurd, kola vur fast food, bərəbər insult, ruhun ölüb yas tut. Zombisən, insanoğlu kişi bir də qadın idin, indi geysən, bizsən, lezbisən. Bil ki sən, yumru dünyada düz hərəkət gözləsən, deməli bizim əqidəmizə özgəsən. Kimsə sözlə əsəb yaşatıb döz desə, de ki üsyana örgətib məni mədrəsəm. Yumru dünyada düz hərəkət gözləsən, deməli bizim əqidəmizə özgəsən. Kimsə sözlə əsəb yaşatıb döz desə, de ki üsyana örgətib məni mədrəsəm. Körpələrin günahı nə? İnanın Tanrıya nə, molla keşiş nə, ravi nə? Yuxarıda tutulan siyahı nə? Əzlərimiz köçür bir-bir, bu yaşda nə günah ki bu ahı nə? Dünən nə olmayanın sabahı nə? Siraviyəm erməninin iştahı nə? İçərəm qanını mənə fərq etməz silahı nə? Amma görəsən neçə məmur balası məndən birgə irəliyə. Gilən göydələnlərə baxın, vətəndən yazın, vecinə deyil Qarabağ Xocalaxı. İndi seks vəyim çağı, yolun düzü səfi bir də ağı. Və salam bitir bitən də əriyi bağın, bağın. Bədən sizin deyil, ruh qalır kirədə. Torpaq alacaq səndən, nə qalacaq axı geridə. Bəs onda mal, mülk üçün çıxırsan dəridən. Amma məncə vicdanla aranızdakı buz dağlarını əridin. İradə imkan verir savaşım tək meydanda. Zəhər içib ölmək yoxsa atmaq özünü eyvandan. Ümumiyyətlə fərqim nədir heyvandan? Şuur onda niyə göz doymur axı axıdılan qanına? Führerdə ondan nifrət idi çuhuda görən. Niyə ayıq başa bilmədiyini Mendeleyev yuxuda görən. Sizə örgədirlər hər niyənin yoxdur anlamı, amma bir xoruz belə boş-boşuna banlamı. Bil ki sən, yumru dünyada düz hərəkət gözləsən, deməli bizim əqidəmizə özgəsən. Kimsə sözlə əsəb yaşatıb döz desə, de ki üsyana örgədib məni mədrəsəm. Yumru dünyada düz hərəkət gözləsən, deməli bizim əqidəmizə özgəsən. Kimsə sözlə əsəb yaşatıb döz desə, de ki üsyana örgədib məni mədrəsəm.